Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Naxçıvan Baş Gömrük İdarəsinə rəis təyinatı olub. Belə ki, Naxçıvan Baş Gömrük İdarəsinin rəisi vəzifəsinin müvəqqəti icrası Dövlət Gömrük Komitəsinin Sosial İnnovasiyalar və Analitik Təhlil İdarəsinin rəisi Gömrük Xidməti Polkovniki Vüqar İsmayıloğlu Əliyevə tapşırılıb. Qeyd edək ki, Vüqar Əliyev 2008-2016-cı illərdə Dövlət Gömrük Komitəsinin Maliyyə Tarif və Valyuta Nəzarəti Baş İdarəsinin Gömrük Vergi və Yığımları şöbəsində böyük inspektor, baş inspektor 2016-2018 2008-ci illərdə isə komitənin analitik şöbəsinin rəisi vəzifələrində çalışıb. Komitə sədrinin müvafiq əmrinə əsasən 6 sentyabr 2018-ci il tarixdən komitənin Sosial İnnovasiyalar və Analitik Təhlil İdarəsinin rəisi vəzifəsinə təyin olunub. Xidməti vəzifəsini yerinə yetirərkən fərqləndiyinə görə Azərbaycan Respublikası Prezidentinin 27 yanvar 2017-ci il tarixli 2631 nömrəli sərəncamı ilə dövlət qulluğunda fərqlənməyə görə medalı ilə komitə sədrinin müvafiq əmrinə əsasən Azərbaycan Respublikası Dövlət Gömrük Komitəsinin 25 illiyi və Azərbaycan Respublikası Dövlət Gömrük Komitəsinin 30 illiyi Azərbaycan Respublikasının yubiley medalları ilə təltif edilib. Milli Elmlər Akademiyasının prezidenti İsa Həbibbəylinin oğlu Naxçıvan Gömrüyünün sədri vəzifəsində çalışan Səhət Həbibbəylinin də Naxçıvan Muxtar Respublikası Maliyyə Naziri Rafael Əliyevlə birlikdə həbs olunduğu bildirilir. Bu haqda ölkə mətbuatında məlumatlar yayılmaqdadır. Məsələ haqqında dəqiqləşdirmə aparmaq üçün jurnalist Heydər Oğuzdan məlumat almağa çalışdıq. Heydər Oğuz həm Səhət Həbibbəylinin Naxçıvan gömrüyündəki əməllərindən, həm də gömrüy sədrinin həbsi əməliyyatlarından danışıb. Səhət Həbibbəyli Naxçıvan Dövlət Gömrük Komitəsinin sədridir. Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti İsa Həbibbəylinin oğludur. İsa Həbibbəyli Naxçıvanda əsas söz sahiblərindən biridir və xanın ortaqlarından sayılır. Dan yeri adlı bunların bir böyük orada o ticarət mərkəzləri vardı. Bundan başqa Həbibbəyli ailəsi, Həbibbəylinin 4-5 qardaşlar, onların hamısı Naxçıvanın tikinti monopoliyası, tikinti materialları monopoliyası onların əlindədir. Heç kimə imkan vermirlər ki, o özləri, başqaları o tikinti materialı gətirsin. Onların bir türk ortaqları vardı, soyadı Turandı, adını da mən unutmuşam ama soyadı 100% Turandı. Onlarla bərabər o Turan deməli bunların bütün o biznes şəbəkəsinə həmin Turan rəhbərliyə eləyir, o idarə eləyir. İndi qaranlıq əlaqələri vardı, indi onu mən o haqda çox danışmaq istəmirəm, çünki yalanış ola bilər, mən istəmirəm yalan bir fikir çıxsın ağzımla. İsa Həbibbəylinin oğlu Səhət Həbibbəylini 6-cı gün mənim bildiyimə görə Rafael ilə bərabər həbs eləyib. Axşam demə 5-ci gün axşam reysiylə 3-cü reysdən gətiriblər, gecə vaxtı gətiriblər. Məndə olan məlumata görə 6-cı gündə onların məhkəməsi keçirilib və 4 aylıq həbs qəti imkan tədbiri seçiblər hər ikisi haqqında da. Bunların da səbəbi, bilirsiniz, həbs qəti imkan tədbiri deməkdir ki, məhkəməyə qədər onlar gözaltında tutulur və məhkəmə araşdırmalar aparılır, sonra məhkəməyə verilir. İndi görünür, onların cinayəti elə o qədər böyük olubdur ki, həqiqətən də yəni, çox ciddi iddiamlar səslənir haqqında, birisi haqqında 144 milyon manat hətta belə deyək, Səhət haqqında daha ciddi, daha böyük rəqəm səsləndirilə bilər. Amma o Naxçıvanın Maliyyə Naziri haqqında 144 milyon manat vəsaiti mənimsəməkdə iddiam olunur o adam. Ondan başqa Mənsur haqqında ki, bu Səhədin mavini olubdur, Səhədin daha doğrusu idarəsinin maliyyə şöbəsinin müdürü olubdur. O da təbii ki, bu işi tək görməyibdir. Zatən o cinayət məcəlləsində də belə deyək ki, onun haqqında açılan cinayət İşində də açıq şəkildə göstərilir ki, müştərək o bir cinayət eləyiblər, müxtəlif qruplarla, müxtəlif insanlarla əvvir olub, o vəsaiti tarayıblar. İndi orada Səhət Həbibbəylinin nə qədər rolu olubdur, təbii ki, buna məhkəmə qərar verəcək. Amma mən bildiyimə görə onu Səbail məhkəməsində mühakimə eləyib, haqqında cinayət işi açıblar və
həbs qəti imkan tədbiri görüblər. Aldığım məlumata görə Goranboy rayon icra başçısı Məhərrəm Quliyevin köməkçisi Əliyev Ülvi Xasayoğlu bir neçə gün öncə sərxoş vəziyyətdə həmkədlisi Goranboy rayon Qaradağlı kənd sakini Vəliyev Hazar Ehtiram oğluna maşınla vurub. Hadisə Bakı-Qazax yolunda Dəlməmmədli şəhərinin girişində gedən hissədə Tac Şadlıq Sarayının qarşısında baş verib. Bunu jurnalist Arifə Əliyeva sosial şəbəkə hesabındakı paylaşımında yazıb. Jurnalist bildirib ki, Hazar hadisə zamanı hər iki ayağından ciddi xəsarət aldığından əməliyyat olunub, lakin vəziyyəti ağırdır. Hadisə zamanı vətəndaş ciddi xəsarət alıb və icra başçısının göstərişi ilə hadisə gizlədilib. Məsələ ilə bağlı Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin Gəncə Regional Qrupunun baş inspektoru, polis kapitanı Eşqin Qasımov açıqlama verib. Noyabr ayının 27-sində Goranboy rayon polis şöbəsinə rayonun Qaradağlı kənd sakini 15 yaşlı Hazar Əliyevin hər iki ayağının sınıq xəsarəti alaraq Gəncə şəhərindəki xəstəxanalardan birinə yerləşdirilməsi barədə məlumat daxil olub. Məlumatla əlaqədar polis əməkdaşları dərhal az yaşlını ziyarət ediblər. Əliyev və valideynləri izahatlarında kənd ərazisində yıxıldığını bildirib. Sosial şəbəkələrdə yayılan iddialarla bağlı araşdırmalar başlanıb və nəticəsi barədə əlavə məlumat verilib. Deyə Eşqin Qasımov vurğuluyub. Milli Məclisin bugün keçirilən plenar iclasında siyasi partiyalar haqqında yeni qanun layihəsi birinci oxunuşda qəbul edilib. Layihəni Milli Məclisin sədrinin müavini, Parlamentin İctimai Birliklər və Dini Qurumlar Komitəsinin sədri Fəzail İbrahimli təqdim edib. Qanun layihəsi 6 fəsil və 30 maddədən ibarətdir. Daha sonra yeni qanun layihəsi ilə bağlı deputatlar təklif və fikirlərini səsləndiriblər. Müzakirələrdən sonra yeni qanun layihəsi səs verməyə çıxarılaraq birinci oxunuşda qəbul edilib. Xatırladaq ki, siyasi partiyalar haqqında mövcud qanun 1992-ci ildə qəbul edilib. Amerika Birləşmiş Ştatları dövlət katibi Antony Blinken sülhün əldə olunması üçün imkana və Cənubi Qafqazın potensialına çox inanır. Bu barədə Azərbaycanda səfərdə olan Amerika Birləşmiş Ştatları Dövlət Departamentinin Qafqaz danışıqları üzrə baş müşaviri Filip Riker video müraciətində deyib. O, coğrafiyanın vacib olduğunu anlayaraq, məndən bölgəyə səfər etməyi xahiş etdi. Mən indi Bakıdayam. Buradan da Tbilisi və İrəvana səfər edəcəm. Bu bölgədə coğrafiya və tarix görüşür, deyə Riker qeyd edib. Hazırda Kiyevin mövqeyinə görə Ukrayna ilə danışıqlar mümkün deyil. Bunu Rusiya prezidenti Vladimir Putinin mətbuat katibi Dmitri Peskov deyib. Həqiqətən, indi heç bir danışıqlar mümkün deyil. Çünki Ukrayna tərəfi onları qəti şəkildə inkar edir. Xüsusi hərbi əməliyyat davam edir, deyə Peskov bildirib. Mətbuat katibi Ukraynanın Rusiya ilə danışıqlara başlamaq üçün hansı şərtləri yerinə yetirməli olduğunu sualına cavab olaraq qeyd edib ki, Kiyev Moskvanın irəli sürdüyü tələbləri müzakirə etmək üçün siyasi iradə və hazırlığa malik olmalıdır. Ermənistanın baş naziri Nikol Paşinyanın qardaşı Armen Paşinyan qəzaya düşüb. Erməni mətbuatının məlumatına görə Yerevan ətrafında Malatya Sebastia İnzibati rayonunda Armen Paşinyanı maşın vurub. Sürücü hadisə yerini tərk etməyib. Müxtəlif sınıq xəsarətləri alan Armen Paşinyan xəstəxanaya yerləşdirilib. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə noyabrın 30-da Bakıda və Abşeron yarımadasında hava şəraitinin yağışlı olacağı gözlənilir. Yarımadanın bəzi yerlərində intensivləşəcəyi ehtimal var. Mülayim şimal-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 6-8, gündüz 9 dərəcəyədək isti. Bakıda gecə 6-8, gündüz 9 dərəcəyədək isti olacaq. Atmosfer təzyiqi normadan yüksək 773 mm civə sütunu, nisbi rütubət 75% olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə arabir yağış yağacağı, dağlıq ərazilərdə qar yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı ehtimal var. Gecə və səhər saatlarında duman olacaq. Şərq küləyi bəzi yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 4-8, gündüz 10-14 dərəcə, dağlarda gecə 3 dərəcə şaxtadan 2 dərəcəyə dək isti, gündüz 2-5 dərəcə isti olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.